Bu yaxınlarda işğaldan azad olunan Şuşamıza aparan Zəfər yolundakı marşrut kervanında illərdən bəri səhifələrində Qarabağ mövzusu, vətən naləsi heç əskilməyən 525-ci qəzetin 3 əməkdaşı da vardı. Qəzetin baş redaktorunun müavinləri Yusif Rızayev, Seyfəddin Hüseynli və müxbir Şahanə Müşfiq bütün 525-cilərin Qarabağ həsrətini, sevincini, həyəcanını, sevgisini öz qəlblərində aparırdılar. Üzü Şuşaya sarı. Onlar avqustun 30-31-də Şuşada keçirilən Vaqif Poeziya günlərində iştirak etdilər. Azərbaycan mətbuatında Qarabağ həsrətini ən çox dilləndirən, unudulmağa qoymayan qəzetimiz ən böyük arzusuna qovuşdu. Qəzetin redaktoru Yusif Rızayev sevincini belə ifadə edir. Mən Şuşaya son dəfə 1991-ci yayında Ağlam yolu ilə getmişdim. Bu dəfə isə 30 ildən sonra Zəfər yolu ilə getmək nəsib oldu. Hər birimizin qəlbində xüsusi yer olan Şuşanı 30 ildən sonra ziyarət eləmək ən mötəbər arzuların, ən böyük xəyalların da ötəsində olan bir hadisədir. Son bir ilə əvvəli xatırlasaq, həmin vaxtlar yəqin ki, Şuşanın tezliklə işğaldan azad olunacağına inanmaq hər birimiz üçün çox çətin iş idi, məsələ idi. Amma çox şükürlər olsun ki, Azərbaycan ordusu bu inanılmazı gerçəyə çevirməyi bacardı. Belə əlçatmaz xəyalların, arzuların reallaşmasına görə isə ən böyük təşəkkürü şübhəsiz ki, Ağrıbaşı komandan başda olmaqla Azərbaycan ordusu, əsgərlərimiz və zabitlərimiz haqq edir. Vətən müharibəsində sağlamlığını itirmiş qazilərimizə şəfalar arzulayıram. Torpaqlarımızı, canı, qanı bahasına, həyatı bahasına işğaldan azad etmiş şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Vaqif Poeziya günlərinin açılış mərasimində çıxış edən xalq yazıçısı Anar məhz Şuşada belə bir möhtəşəm tədbirin Vaqif Poeziya günlərinin iştirakçısı olmaqla böyük sevinç hissi yaşadığını vurğuladı. Unudulmaz ulu öndərin ucaltdığı və vandalların uçurtduğu bu Vaqif məqbərəsi bugün əvvəlki əzəməti ilə dirçəlib. Buna görə, Vaqif Poeziya günlərinin dirçəlməsinə görə, şəxsən sizin cənab prezident və Mehriban xanımın bu tədbirdə iştirak etdiyinizə görə, mən bütün Azərbaycan yazıçılar adından sizə dərin minnətdarlığımı və təşəkkürüm bildirir. Mən 10-cu ildə bir mərasimdə çıxış edəndə cənab prezident iştirak edirdi orada. Dedim ki, mənim 72 yaşım var, amma söz verirəm ki, sizinlə bir yerdə Şuşaya gedəcəyik. Bu baş verdi. O sözü desəm də mən inanmırdım ki, mən Şuşanı bir də görəcəm. Amma bugün mən buradayamsa, sizə minnətdaram, bizim müzəffər ordumuza minnətdaram. Qəzetin redaktoru Seyfəddin Hüseynli isə yaşadığı hədsiz fərəh və qürur hissini bizimlə bölüşür. Ötən 270 illik tarixinə baxanda Şuşanın mənəvi məzmunun məncə ən sərras şəkildə iki keyfiyyət ifadə edir. Biri inanılmazlıqdır, biri də unudulmazlıq. Şuşanın qala şəhər kimi elə bir möhtəşəm heybətli ucalıqda qurulub qərar tutmağı da, sonralar şahidi, hətta qurban olduğu keşməkeşlər də həm inanılmazdı, həm də unudulmaz. 28 il ərzində bəzən bizə nə qədər inanılmazdı gəlsə, Allaha çox şükür, ötən ilin 8 noyabrında Şuşamızın işğaldan qurtuluşunu millətcə bayram eləmək qismətimiz oldu. Bu ilin 30 avqustunda isə orada Molla Pənah Vaqifin məqbərəsinin əsaslı bərpanın ardından açılışın, Vaqif Poeziya günlərinin yenidən təşkilinin daha bir unudulmaz gerçəklik kimi yaşadıq. İlk növbədə o sayədə ki, Azərbaycan Prezidenti Cənab İlham Əliyev, Birinci vitse-prezident Mehriban xanım Əliyeva bu yöndə də ali rəhbərlik, ali təşkilatçılıq nümunəsi göstərdilər. İdarə Əliyev fondu isə icraçı direktorundan sıravi əməkdaşına qədər yüksək çalışqanlıq, peşəkarlıq örnəyi sərgilədi. Çox fərahlı, qürurlu hadisədir ki, müasir mədəniyyət tariximizdə dəyərli bir ənənə olan Vaqif Poeziya günləri əsl bayram ovqatı ilə bərpa olundu. Müqəddəs şəhərimizə, əziz Şuşamıza bu inanılmaz, unudulmaz səfərin iştirakçısı olmağımdan bütün yoldaşlarım kimi mən də sonsuz bəxtiyarlıq duydum. Bizə bu bəxtiyarlığı yaşatmaq üçün canından keçmiş şəhidlərimizi rəhmətlə, minnətdarlıqla yad edir, qazilərimizə Allahdan şəfa diləyirəm.
525-ci qəzetin əməkdaşı Şəhanə Müşfiqin də sevincinin həddi hüdudu yoxdur. İllərdir Qarabağ naləmizi, Şuşa ağrımızı 525-ci qəzetin səhifələrinə hönkürdük. Çox şükür ki, bir ildir məhz o səhifələrdə də qələbə sevincimizi, zəfər qürurumuzu haykırırıq. Bugün Şuşaya qovuşan 525-in məhz bu sayında mənim Şuşa azad olunarkən yazdığım Salam Şuşa, Yuxularımız Çin oldu adlı yazım da var. Məncə yuxularımız məhz bugün Çin oldu. Azərbaycanın ən çox Qarabağ deyə nalə çəkən qəzetinin bugün Şuşadakı varlığı səhifələrinə hopmuş ağrının dinçliyi, rahatlığıdır. Bugünü bizə yaşadanlara sonsuz ehtiramımız var. Şəhidlərimizin ruhu şad olsun. Bəli, həqiqətən də bu hissləri, Şuşaya qovuşmaq sevincini sözlərin dar çərçivəsinə sığışdırmaq qeyri-mümkündür. Bir həqiqət də danılmazdı ki, daha Qarabağ həsrətindən deyil, orada gördüklərimizdən, yaşadıqlarımızdan danışacaq, Qarabağın yenidən dirçəlişi ilə bağlı xəbərləri sevə-sevə sizlərə çatdıracaq. Nigar Abbasova, Şahanə Müşfiq, 525-ci kanal.